axşamınız xeyir, sənin səsinə baxırsınız. Cəllabat sakini Bəxtişan Qurbanova restoranlarda xadimlik etməklə, qab yumaqla onkoloji xəstəlikdən əziyyət çəkən anasına baxır. Atası 1-ci Qarabağ müharibəsi veteranı olub. Deyir ki, atası dünyasını dəyişəndən sonra övladlarına verilən aylıq müavinətlə 9 ilə ev tikiblər. Amma o evi də başa çatdıra bilməyiblər. Yarımçıq qalıb. Vəziyyəti ilə bağlı bir neçə yerə müraciət edən Bəxtişan Qurbanovaya heç bir reaksiya verən olmayıb. İndi anasının əməliyyatına 1500 manat lazımdır, amma bu məbləği tapa bilmirlər. O ev həqiqətən yaşanası vəziyyətdə dördə. O evin çəkilişini deyiləmişəm, hal-hazırda telefonda da var o evin çəkilişi. Burada hal-hazırda qaldığımız ev kirayədir. Üzə 3 ayda da onun pulunu da verə bilmirəm. Firmada işlədiyim, anamın xəstəliyinə görə çox qaldım evdə, həqiqətən çox qaldım. Qınamıram onları da qaldığıma görə, çünki evdə qalan işçini qəbul edirlər ki. Çıxartdılar işdən. Getdim toylarda karantin qutarana sonra toylarda xadimə işləməyə başladım. Ücə məhərrəmlik girdi də. Mən 8 manata işləyirəm xadimi, qabın vurum ancaq. Oradan da çıxdım da, ücə məhərrəmlik girdi axı. Oradan da çıxdım. Qalmışam çarəsiz vəziyyətdə. Anama baxa bilmirəm, ücə qonum qonşu sağ olsun, çörək alırlar. Nə bilim, həftədə bir dəfə bir dənə toyuq alırlar. Ondan sonra uşağıma nə baxa bilmirəm, nə özümə, nə anama baxa bilmirəm. Mənim əsas dərdim anamdır. Anam sağlam olanda anam mənə dayaq idi. İndi anamın heç qüvvəsi yoxdur, həqiqətən yoxdur. Gecə saat 3-ə 4-ə qədər ağır. Mən bilirəm, bu insana ağrı kəsici ziyandır. Amma canımın dərdindən ağrı kəsici vururam, yata bilsin heç olmazsa. Yata da bilmir, quranaq da yata bilmir. Belediyeye müraciət edib ki, söküntü aparılan yerlərdən tullantı taxta daş versinlər, evinə hamam düzəldə bilsin. Amma onu da verməyiblər. Anası bu günlərdə təcili əməliyyat olunmalıdır. Əməliyyat üçün 1500 manat lazımdır. Ailə bu pulu nə kreditlə, nə borcla, nə də yardımdan əldə edə bilir. Getdiyi evi şeyə qoymağa, kredit götürməyə də evlə. Dedilər, ana onun adına iş olmalıdır. Ev kimin adınadırsa, o sökü evimiz demirəm var. Dedilər, o kimin adınadırsa, o adamın dövlətdə işi olmalıdır. Ki, aylıq şəxsi də, yəni o iş sənət versin ki, mən işləyirəm, mən də o evi səndən götürüm, kredit verim sənə. Dedim, o boyda ev verirəm, 17 minli evdir, quru daş da olsa yenə var da. Verirəm sənə, 1500 manat mənə pul ver. Dedilər, mümkün deyil, verə bilmərəm. Mən bədərdimi kimə deyim, mən gedim kimə başa salım ki, mənə bu qədər pul lazımdır, mənə bunu ver. Allah haqqı, o qədər yerlərə müraciət eləmişəm, o qədər yerlərə getmişəm, hə, qonum qonşuya ağız açıram, həmən. Onlar da sağ olsun, ancaq dolanışıqa kömək eləyirlər. Sosial yardım ala bilmirlər, səbəb kimi adlarına həmin yarımçıq tikilinin olduğu göstərilir. Getdim kənd sovetinə, anama Heydər Əliyev fondundan atasız, yoldaşsız, o başsız olduğuna görə yardım verirdilər də, makarondan, düyüdən, qənddən, çaydan belə. Onu da kəsdilər, o da dayandı. Dayıcı heç kimə verilmədiyinə görə bizə o da dayandı. Qurban bayramında gözlədik ki, ət verəcəklər, uşağa pişirib, yedizdirəcəm, o da olmadı. Quba rayon sakini Əkbər Cəmalov deyir ki, 1993-cü ildə hərbi xidmətə gedib və 3 il döyüşlərdə iştirak edib. 1996-cı ildə qarın boşluğundan snayper yarası alıb. Əmək qabiliyyətinin 50%-ni itirib. İndi isə sağlamlığının 50-lik dərəcəsi üçün əsas vermədiyi əsas gətirilərək təqaüdü kəsilib. Əkbər Cəmalov bildirir ki, təqaüddən məhrum edilməsi ailəsinin ağır olan sosial durumunu daha da çətinləşdirib. Sümük boşluğundan əziyyət çəkən iki övladının müalicəsi isə qarşılamaq mümkünsüzdür. Vətəndaş təqaüdünün bərpa olunmasını istəyir. Düşmən təxribatının qarşısını alarkən ağır snayper yarası almışam qarın boşluğundan. Əmək qabiliyyətim 50%-dan aşağıdır. Bu mənim yaram. Bu mənim yaramın başımdır. Bir dəqiqə mən çıxılmaz vəziyyətdəyəm. Adiyyəti qurumlara burdan səslənirəm. Bu mənim hərbi biletim. Bu mənim müharibə. Bu mənim 50-lik vəsiqəm. Mənə qarşı haqsızlıq olunub. Hər bir sənətim. Bu mənim epikrizim. Hospitaldan verilən epikrizim. 25 ildir mən Qarabağ əhali üçün pensiya aldım. 3 aydır pensiyamı saxlayıblar. Çağırırlar Bakıya, əllərin bərpa mərkəzinə çağırırlar. Deyirlər ki, indi sənin indiki durumun 50-yə əsas vermir. Yaxşı, bəs indi mən nə etməliyəm? 2 dənə xəstə, 2 dənə oğlum sümük boşluğundan müalicə alır. Onların müalicəsi də hal-hazırda dayanıb. Mən adiyyəti qurumlardan burdan tələb edirəm. Xahiş edirəm, tələb edirəm.
Mənim vəziyyətimə nəzərə alaraq mən əziyyət çəkmişəm, üçül döyüşmüşəm vətən uğrunda, Azərbaycanın torpaqlarının suverenliyi, Azərbaycanın torpağının bütövlüyü uğrunda, Azərbaycanın suverenliyi uğrunda. 12.07.2021-ci il tarixdə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində hərbi əyani müayinədə iştirak edib. Obyektiv müayinə zamanı şəxsdə 50 təyinatına əsas verən ağırlaşmalar aşkar edilməyib. Həzm sisteminin və qarın boşluğunun travması ilə bağlı xəstəliklər də onu deyə bilərəm ki, ümumi qidalanmanın kəskin zəifləməsi və ildə 4 dəfə kəskinləşmə olduğu zamanı 50 təyinat aparmaq mümkündür. Vətəndaşın ildə 4 dəfə kəskinləşməni təsdiq edən heç bir müalicə məlumatı yoxdur və faktiki olaraq ümumi qidalanmanın kəskin zəifləməsini göstərən əlamətlər, yəni boyun inkişafdan qalması, çəkinin azalması belə bir əlamətləri yoxdur. Laborator müayinələrdə də qan azlığı barədə heç bir məlumat yoxdur. Bu səbəblərə görə vətəndaşın sağlamlıq durumunun 50 təyinatına əsas verməməsi barədə qərar qəbul edilib. Həm içməli su, həm də suvarma suyu tapa bilməyən Ucarın Qazqumlaq kənd sakinləri deyir ki, hər ötən il problemin həllini tapacağını ümid etsələr də dəyişən heç nə yoxdur. Su dərdindən nə əkin biçinlə məşğul ola bilirlər, nə də heyvan saxlaya bilirlər. Kəndi su ilə təmin etməli olan arx aylarla təmizlənmir. Azərsu oksigenin balansında olan bulaqda isə suyun təzyiqi o qədər azdır ki, saatlarla gözləməli olurlar. Azərsudan dedilər ki, isti günlərdə suya tələbat kəskin artdığından bulaqlarda suyun təzyiqi nisbətən azdır. İmumilikdə isə Qazqumlaq kəndinin içməli su təchizatı sutkalıq məhsuldarlığı 132 kubmetr olan modul tipli su təmizləyici qurğu vasitəsilə təmin olunur. Modul su təmizləyicisi Su təmizləyici qurğunun su təminatı kəndin yaxınlığından keçən suvarma kanalı vasitəsilə həyata keçirilir. Qurğuda təmizlənmiş su ümumi istifadə üçün quraşdırılmış 55 bulaq vasitəsilə həyata keçirilir. Hazırda qurğu suvarma kanalı vasitəsilə xam su ilə damlı olaraq təmin olunur. Yəni Azərsu ASC belə deyir. Təmizlənmiş su 55 bulağın hamısına ötürülür. İçməli su ilə əhalini təmin etmək üçün gəlirlər yalandan, belə üzdən biraz ki, güya ki, bunlar yəni iş görür. Hal-hazırda bu iki aydır bu artda bir nətər deyək, kuruşkada su yoxdur ki, bu əhalini azı bir 50 ailə susuz qalıb. Kimə deyirik, deyir gidin, kimə deyirsiniz deyin. Su yoxdur, hal-hazırda su da var. Sadəcə işçilər işləmirlər, səhər çıxıb, gedib oturub körgədə, axşam da qayıdırlar. Bizim gəlib bir nəfər, bircə nəfər Xətiyə gəlib bizim bizim işimizi, bizim günümüzü görsə, bəlkə də nə deyim, ağlayar. Bax, gəlin özünüzdə çəkiliş aparın, baxın. Görün biz bu dəqiqə hal-hazırda nə gündəyik. Azərsunun da bura qoyduğu bulaq da bu. Arx susuz qaldığına görə camaat zulüm çəkir. Bir baçolu Allah bilir neçə dəqiqəyə doldu. Çox vəziyyət pisdir. Millət qırılır suyla. Baçox səhər açılmamışdan baçox su daşıyırlar. Bununla qazılmağına qazılır, o yalan deyirlər qazılır. Yəni neçə dəfələr olub ki, hələ şəkillər də var. Şirvan kanalında su var. Sadəcə olaraq bizə su çox az ayrılır yuxarıdan. Əslində Şirvan kanalından bir tərəfə 3.5 kub su ayrılmalıdır. Hal-hazırda 1.5 diyorsa 2 kub su ayrılır. Bundan daha az su ayrılır. Normalde çok aşağı su ayrıldığına görə aşağı hissələrə su geri tapmır. İsmayıllı rayonu Talıstan kəndi ərazisindən keçən çay zibilli içindədir. Vətəndaşlar deyir ki, aidiyyatı qurumlara müraciət edilməsinə baxmayaraq problemə biganə yanaşılır. Təmizlik işləri aparıldığı deyilsə də əslində vəziyyət başqadır. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən isə Meydan TV-yə bildirdilər ki, artıq problem həllini tapıb. Bu çayın zibillənməsi ilə bağlı baxın, güya İsmayıllı rayon Kamarxoz İdarəsi, Ekoloji İdarəsi, İcra Hakimiyyətinin tapşırığı ilə buralar güya təmizləyib. Vicdanınız olsun, kişiliyiniz olsun, belə eləməyin, Allahın da olsun. İşləmək istəmirsinizsə, işləməyin biz bilək, bu belə olmaz da. Güya ki, bunlar iş görüblər, yalandan buranı yandırıblar. Bunlar yandırmağı, məhv eləməyi yaxşı bacarırlar. Təbii ki, bunların öz işləridir. Baxın,
Bax, bax. Bax, dünənki ərazi. Mən dedim ki, yığışdırılıb bu, bura təmizlənməlidir. Və bu, başqa bir əraziyə gedməlidir. Baxın, görün. Yalandan gəliblər bura. Güya bunlar iş görüblər. Güya bunlar dövlətin qayğısına qalırlar. Təbiətin güya qayğısına qalırlar. Vətəndaşların problemlərin həll edirlər, vətəndaşların sözünü dinləyirlər. Bildirmək istəyirəm ki, İsmaili rayonunun Gülyan və Talistan kəndlərinin ərazisindən keçən Alaç çayının kənarına tullantıların atılması barədə mediaya yayılmış görüntülərlə bağlı idarə tərəfindən araşdırma aparılmış. Nəticədə tullantılar İsmaili rayon kommunal müəssisələri kombinatı və yerli bələdiyyələrin iştirakı ilə təmizlənərək ərazi əvvəlki vəziyyətə gətirilmişdir. Hal-hazırda həmin ərazidə lövhələr vurulmuş və zibil qutular yerləşdirilmişdir. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.